Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda Minecraft dekorunda tort hazırlayacağım. Ümid edirəm videom sizlərin də ürəyincə olacaq. Mən tortun kənar hissələrində kremdən istifadə elədim. İstəsəz birbaşa malçıpanla da örtüb, daha sonra kiçik dekorlarla bəziyə bilərsiniz. Malçıpana çox üstünlük vermədiyim üçün, yəni ona görə kremliyib, malçıpanı yalnız dekor olaraq istifadə elədim. Biraz zaman alsa da, amma dekorları hazırlamaq çox asandır. Bildiyiniz kimi bu oyunda hər şey kvadrat fiqurlardan ibarət olduğu üçün bu dekorları da hazırlamaq çox asan başa gəlir. Sadəcə biraz zaman və səbr lazımdır. İstəsəz dayaq üçün bir ədəd də çöp şiş yerləşdirə bilərsiniz. Mən 2 ədəd keçirdəcəm. Qol hissələri ayrı-ayrı kubiklər formasında kəsmişəm. Amma istəsəz bir malçıpanla yayıb, yəni belə yuxarı hissəni, köynək formanı kəsə bilərsiniz. Mən daha rahat olması üçün belə kubikləri kəsib sizə göstərdim. Amma istəsəz birbaşa da kəsə bilərsiniz, yəni bütöv formada. Və onu da deyim ki, çöp şişindən, yəni diş çöpü ilə yapışdırdım. İstəsəz vaxt varsa su ilə yapışdırıb bir müddət gözləyəndən sonra, yəni bərkiyəndən sonra tortun üzərinə yerləşdirə bilərsiniz. O zaman qol hissələri çöp şişinə yapışdırmağa ehtiyac olmayacaq. Və qəhvə ilə ağ rəngi qatıb daha açıq ton bədən rəngini əldə eləyəcəm. İstəsəz əgər birbaşa da ala bilərsiniz. Mən satışda dəri rəngi, yəni ət rəngini tapmadığım üçün ağ rəngə biraz qəhvəyə qatdım. Və bir müddət bu formada qarışdırandan sonra bir rəng olacaq.
Mən rəqəmi 2 hissədən hazırlayacağım. Alt hissə qara olacaq, fon hissə yəni. Və üzərinə boz rəngdə rəqəm yapışdıracağım. Sadəcə qaranı boz malçıpanın üzərinə qoyub təxmini ölçü əldə elədim. Amma daha sonra kənar hissələrdən biraz da kəsib boz rəngdə olan rəqəmimi biraz kiçildəcəm ki, kənarlardan qara hissə çıxıntı kimi görünsün. Üzərini yazmaq üçün qıda qələmi tapmasanız, adi qələmlə də yaza bilərsiniz. Mən malçıpanı çöpün üzərinə yerləşdirəndən sonra kəsdim. Amma istəsəz kənar hissədə bu üçbucaq formanı kəsib, daha sonra çöpü, yəni çöp şişi keçirdə bilərsiniz. Sadəcə olaraq kəsəndən sonra çöp şişi keçirəndə biraz əyilə bilir forması. Ona görə bu formada, yəni keçirdib kəsmək daha rahatdır.
Tez qurumasını istəyirsinizsə, soyuducuya yerləşdirə bilərsiniz. Kiçik dekorları tamamlayandan sonra tortun üzərinə yerləşdirmək üçün bu formada kvadratlar kəsəcəm. Ayaqları yapışdıranda diş çöplərindən istifadə eləyəcəm. Arxadakı iki ayağı yarım çöp şişinə yapışdırdım. Yəni, istəsəz əgər bütövdən də istifadə eləyə bilərsiniz. Yalnız ön hissədə bütöv diş çöpü vurdum ki, tortun üzərinə də yerləşdirə bilim. Belə çıxıntı lazım olacaq mənə. Amma istəsəz bütün ayaqlarda belə çıxıntı istifadə eləyə bilərsiniz. Zövqünüzə uyğun olaraq əlavə dekorlar da hazırlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.